Qurban bayramımız mübarək olsun. Hamımız arzularınıza çatasız. Bütün niyetlerimizə də çatasız. Xoşbaxt olasınız daimi. Bugün biz çok sevinirik. Bayramda olsa bugün işləyirik. Güzel kızımız 4 il yarım ailəlidir. Antimüller 0,8. Zayıf folikular, zayıf yumurtalıqlar. Boru biri açıktı, biri zayıf idi. Ve bugün hoş haberle geldi kızımız. Qan xidimiz 4000 gösterdi ve geçtik Uzi'ye. Uzi'de de döl kisesi görünür. Sizi tebrik ederim. Teşekkür ederim. Sizin sayenizde de. Bayram hediyemizi siz verdiniz bize. Teşekkür ederim. İnşallah gelen il bayramda sağlam körpeyle olasınız. İnşallah. Hatta bir defa sünni maylanma olur. Uğursuz ama tabii yolla kızımız hal hazırda hem de sevinirik. Gelen il hamımız inşallah körpelerine gelesi doktorun yanına. İkinci nöbeti bizim möcüzemiz. Düz 9 il sonsuzluqdan əziyyət çəkirdi Səbinəciklər. Bugün baxdıq, yoxladıq ki 8-9 həftəyə qızımız çatıb. Problemlər həddindən artıq çox idi. Hətta deyirdilər donor yumurta lazımdır. Antimüller az idi, səhv eləmirəmsə. 0,6 idi bəli. Və folikullar çox keyfiyyətsiz idi. Hətta biz demək olar bir 8-10 dəfə stimulyasiya elədik, həmləlik baş vermirdi. Yumurtaları normal saldıq, hormonları normal saldıq və axırıncı ayda hiç stimulyasiya eləmədən müalicə nəticəsində qızıl folikul çıxdı. Qızımız da biraz rahat oldu, sakit oldu. Psikoloji faktor çok önemlidir. Bütün gösterişler normal da olsa çok fikirlendi, gergin olanda həmləlik baş vermir. Lazımdır sakit olmak. Bu ayda kızımız dalaşdım biraz. Psikologa dedim, hətta getmək, hətta sünni maylanmanı da istirdik keçmək. Ve bu ayda həmləlik oldu. Hal-hazırda 8-9 həftəyə çatmışıq. Bu bayram kızımızın üzü gülür. 3 ilə yaxın kızımız gəlirdi ara-ara. Sizi təbrik ederim. Çok sağ olun doktor. Göydə Allah yedirsiniz. Sizin sayenizde bu sevinci yaşayıram. Allah sizden razı olsun doktor. İnşallah siz de axıra gün çatıb, köşəndən gələni bayramda qucağınızda olasınız. Növbəti qızımız 3 ildən sonra 39 həftəyə çatıb və 2 uğursuz həmləlik keçirdik. 5 həftədə, 6 həftədə inşaatdan qalmalar olub və 1 ilə yaxın müalicə elədik. Hal-hazırda qızımız axıra çatdıq. Sapsağlam körpəylə və gözləyirik balacamızın yolunu. Sizi təbrik edirəm. Çok sağ olun. Sizin sayenizde oldu. Allah cümleniz olsun. Təbrik edirəm. Növbəti bizim möcüzəmiz 20 ilin gəlinidir və 20 il sonsuzluqdan əziyyət çəkir. Yumurtalıq polikistos sindromu, hormonal problem, folikul zəifliyi, bir boru açıq, bir boru bağlı və bugün kızımız gelip tekrar yoxlanışa. Qan bayramınız mübarək. Herkesin bayramını bayram qatırsınız siz. Çok sağ olun. Allah sizden razı olsun həqiqətən. Çok sağ olun. İnşallah gelenim sizden. Axıra kim çatar və körpəylə yola salar. Növbəti qızlarımız Məsmə xanım. Məsmə xanım hal-hazırda 7 həftəyə çatıb və şükürlər olsun hər şey yaxşıdır. Ürək vurusu görünür. Sizi təbrik edirəm. Çok sağ olun. Allah sizden Bayramınız razı olsun. mübarək. Bayramınız mübarək olsun. Teşekkürler. Yaxşı varsınız. Çok sağ olun. Növbəti bizim gözəl qızımız həmləmiz 4 il ailəlidir. İlk dəfə 2 ilə yaxın həmləlik baş vermirdi. Yumurtalıqlar zəif idi, hormonal problem, endometrial polip var idi, gastroskopik əməliyyat elədik və qızımız həmlə oldu. Hal-hazırda bir qızımız var. Tekrar gəldi həmlə, həmləliyimiz riskli keçir və şükürlər olsun hər şey yaxşıdır Çok hal-hazırda. sağ olun doktor. Teşekkür ederim. Sizin sayenizde hakikaten bayramımız çok güzel keçir. Ve eminim ki bu uşağı da sağ salamat qucağıma alacağım. Əziyyətiniz böyükdür. Allah minət əzim versin. Çok sağ olun. Arzu edirəm siz də belə xoşbaxt, sevinci dolu və bütün evlərdən belə gülüş əski olmasın. Hər yerdə körpələr olsun və sapsağlam əsasdakı və bir də bayramımız mübarək.